Rusiya sərt, əslində isə müharibə anlamına gələn qərb sanksiyalarına hazır olmalıdır. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Rostec korporasiyasının rəhbəri Sergey Chemezov deyib. Hazırki sanksiyaları yumuşaq adlandırmaq olmaz. Həyatı çətinləşdirmək üçün lazım olan şeylər edilib. Ən sərt sanksiyalar əslində müharibə deməkdir. Təbii olaraq buna biz hazır olmalıyıq. Düşünürəm ki, bu müharibəyə Amerikalılar və Avropalılar hazır deyil. İlk növbədə Avropalılar hazır deyillər. Rusiya və Avropanın güclü qarşılıqlı maraqları var. Amma ABŞ-la ticarət həcmi kiçikdir və buna görə də heç bir asıllıq yoxdur. Avropa sanksiyalar ucbatından Rusiyaya öz məhsullarını satmaq imkanlarından məhrum olacaq. Əlbəttə, bundan Avropalıların zövq almaq imkanı yoxdur. Biz hər şey edirik ki, tərəfdaşlıq münasibətlərimizi deqradasiyadan qoruyaq deyə o bildirib.